Jurnalistler farklı farklı açıklamalar verip üçüncü binanın taliyi ile bağlı. Bilirsiniz ki jurnalistler için tikilen binalar verildi şehit ailelerine, yani resmi məlumat da verildi dostlar. Hər bir farklı bir fikirler səslendirir. Hər bir ben bir açıklama vardı Ali Həziqulyevin açıklaması, ama təəssüflər olsun ki silib statusu. Ali Həziqulyev status silən değildi. Yəqin nəsə çox ciddi kəskin yazıb ki, xahiş ediblər ki sil, o da silib. Azər Rəşidoğlu yazır, tanınmış yazıcı, jurnalist, politolog yazır ki, hakimiyyətin tezisi ilə müxalifəti söyleyen jurnalistler yazır ki, jurnalistlere niye ev verilmelidir ki, mənzil gözləyən onların iş yoldaşları da susur. 38 redaktor işçisinə mənzil verilməsinə qarşı çıxır və işçilər də mumlayır. Çingiz Abdullayev demiş, utanmıqdan ölmürsünüz deyə yazır. Və jurnalistlər tənqid olunur burada, yazır burada. Ay ustad, onlar elə mənfur əməllərə imza atıblar ki, onun yanında nədir ki? Bahar Üstəmli yazıb, özləri niyə imtina eləmir? Xalit yazımı yazıb, mənzillərin 85% dövlət və iqtidar kimində işləyən həmkarlarımıza verirdi. Heç birindən sərt çıxmır, hətta bu verilmiş mənzillərin sabah tutub geri alsalar da etiraz etməyəcəklər. Razi Abbasbəyli yazıb ki, yəni sövmüşəm evimi verin. Mübariz Hazırlı yazır ki, elə ölə ölə yaşayıb utanırıq. Asif Mərzili yazır, çünki onların hamısı ev və medal alıb. Zahur Aliyev yazır, mənim birinci və ikinci binada olan evlərim var, nəyimə lazımdır, başqalarının da olsun deyə ironiya ilə yazım. Və əziz dostlar, dəyərli izləyicilər, 38 nəfər müraciət edib, amma burada bəzi jurnalistlər Sahil Babayevi ittiham edirlər. Yəni jurnalistlərin evin belə çıxır ki, Sahil Babayev alıb, verib şəhid ailələrinə. Mənim mövqeyim belədir dostlar. Azərbaycanda ən yaxşı nə varsa şəhid ailələrinin olmalıdır. Qazinin, veteranın, döyüşənin, vuruşanın. Mən belə düşünürəm. Amma demək, burada bir problemlər var. Demək, məsələn, Emil Rasimoğlu'dan bir açıklama var dostlar. Elə bu mövzu ilə bağlıdır. Yəqin ki, rejissor da bunu təqdim edəcək. Emil Rasimoğlu müqayisə aparır. Dostlar, 38 nəfər baş redaktor müraciət edib prezidentə ki, o jurnalistlərin evin verin şəhid ailələrinə. Mən bəri başdan deyim ki, indiyə qədər nə birinci bina, nə ikinci bina, nə də üçüncü bina. Heç vaxt müraciət etməmişəm ki, o binadan mənə ev verir. Mən istəməmişəm. Bundan sonra da 3000 bina tikilə, dövlət tikə ki, jurnalistə mən ev verəcəm. Mən şəxsən müraciət heç vaxt etmərəm. Demirəm orada ev alanlarını aşağılamıram, tənqid etmirəm. Sadəcə olaraq mən belə qəbul etmirəm və istəmirəm. Mən fikirləşirəm ki, ola bilsin ki, söz azadlığı məhdudlaşar, azad danışa bilmərəm, üstümdə bir minnət olacaq. Çünki dostlar, jurnalistlərin binasını alıblar, birinci və ikinci binadan ev alanlar prezidentə müraciət edib ki, üçüncü binanı jurnalistlərə deyil, şəhid ailələrinə verin. Bir daha xatırladıram ki, əziz dostlar, ən yaxşı nə varsa şəhid ailəsinin olmalıdır. Amma burada düşünülməmiş bir addım atıblar. 255 mənzil veriləcək şəhid ailəsinə. Əvvəla mən oranı çirəba da bilmirəm. Ora neft iyi verir, neft qoxusu verir. Sabah digər şəhid ailəsinə deyək ki, Qobudan ev verəndə, Xırdalandan verəndə, nə bilim, Hövsandan evlər verəndə, Məhəmmədi kəndindən verəndə, Bakı ətrafından verəndə
problemler yaranacak ki, niye 255 şehid ailesine şehrin deyək ki, çıxışında ev vermişsən, Baylıda vermişsən, mənə niyə Hövsanda vermişsən. Bu mövzuları da atacaqlar ortalığa. Yenə deyirəm, əziz dostlar, mən burada ne etsalam, mən xəbər hissə deyirəm və fikrimi diqqətsə çatdıram. Orada verilən evlərin böyük əksəriyyəti iqtidar jurnalistikasıdır. Adı müxalifətdə olan jurnalistlər də ancaq, demək, bir söz deyim de, siz əvvəl əksəriyyəti Əli Kərimlini, AXCP-ni, müsavatı, nə bilim, söyən jurnalistlərdir. İndi də ev almaq istəyənlər Əli Kərimlini söydürən, Əli Həsanovu söydürən jurnalistlərdir. Ev almaq istəyirlər, oradakı alınmadı. Baxın dostlar, bu boyda Azərbaycan mətbuatı susub, düz əməlli ortaya təhlil qoya bilmirlər ki, niyə? Bu evlər deyək ki, jurnalistlərdən alındı. Kimdir bu oyun oynayan jurnalistlərlə şəhid ailələrin qarşı-qarşıya gətirmək istəyir? Kimdir bu oyun oynayanlar prezidentin sərəncamına? Görürsünüz, jurnalistlər yazır ki, indiyə qədər prezidentin sərəncamı heç vaxt dəyişməyib, amma dəyişdirdilər. Hansı gücün sahibidir ki, bugünləri cənab prezidentin sərəncamını dəyişdirir? Faktlar var, yazanlar var. Mən bu saat sizə onu diqqətsizə çatdıracağım. Amma çatdıracağım bir azdan. Geri gəlmişkən Emil Rasimoğlu'nun bir yazısı var. Dostlar, onu sizin diqqətsizə çatdıracağım. Emil Rasimoğlu. Əvvəla demək, Emil Rasimoğlu Aydın Caniyevi, Pərviz Cəbraili müqayisə edir ev almayan jurnalistlər. Və Rəşad Məcidlə Əflatun Amaşovu müqayisə edir. İndi məsuliyyət özünündür, yazar, şair, demək, Emil Rasimoğlu. Məsuliyyətində bir tənqidi bir cümlələr yoxdur. Sadəcə deyirəm, yəni onun fikridir. Dostlar, davam edirəm. Emil Rasimoğlu yazır ki, əvvəla onu deyim ki, jurnalistlər şəhid ailəsini üz-üzə gətirmək olduqca utan verici bir addımdır. Bunu Emil Rasimoğlu yazır. Əgər bir şəhid ailəsinə mənzil və yaxud da ki, əlilə mənzil verilməlidirsə, dövlət kimlərin isə haqqını kəsməklə yox, birbaşa fərdi təşəbbüslə bu addımı atmalıdır. Gerisi sadəcə maraqlar üstə oyundur. Burası belə. Gəldim digər məsələyə. Cənablar, səmmiyyətlə deyin. O mənzillər həqiqətən də jurnalistlər üçün nəzərdə tutulsaydı, həvala edilsəydi, neçə haqqı çatan jurnalist mənzillə təmin olunacaqdı? 3, 5 və salam. Əflatun Amaşov nə etmişdi ki? Rəşad Məcid də nə edə? Rəşad Məcidin ədalətinin durumuna bələd deyilik mi? Aydın Caniyevlərin, Pərviz Cəbrailların taleyi yenə ağlar qalacaqdı. Bu məsələdə dəyişən bilirsiniz mi nədir? Necə deyərlər? Gölə sadəcə bu dəfə yağış yağmayacaq. Səhralar onsuz da ki, illərdir yağış üzünə həsrətdir. Digər tərəfdən, indi hardadır Rəşad Məcid, hardadır Aynur Camalı müdafiəsi üçün qalxan bir çox qələm həzrətləri. Niyə bir kəlmə danışıb deyə bilmirlər ki, dövlət bir o qədər bir taqətdən düşüb ki, birinin haqqını vermək üçün digərinin haqqını kəsir. Niyə səslər gəlmir? Emil Rasimoğlu, şair, Azərbaycan Yazıçılar Birliyinin üzvü, prezident təqaüdçüsü yazıb. Əziz dostlar, dəyərli izləyicilər, kanalda olanlar, verilişi bəyənin, paylaşın, fikirlərinizi yazın, fikirlərinizi də səsləndirəcəm. Və dostlar, bu mövzu artıq sosial şəbəkələrdə mübahisələr gedir, müqayisələr gedir. Görünən o ki, Azərbaycan mətbuatı o qədər güçsüz vəziyyətdədir, o qədər öz ixtiyarı öz əlində deyil.
bu mövzunu söhbət saytlardan gedir ki, bir mövzunu təhlil, özlərinə aid olan mövzunu təhlil edə bilmirlər. İctimai qınaq, ictimai qınağa gətirib çıxara bilmirlər bu mövzunu. İctimaiyyəti bu mövzu ilə bağlı tam məlumatlandıra bilmirlər. Prezident administrasiyasından, Əmək və Sosial Müdafiəsi Nazirliyindən açıqlama ala bilmirlər. Almaq istəmirlər. Ona görə də əziz dostlar, şəxsən bu mövzuda indi Sahil Babayevi tənqid edirlər, jurnalistlər nevi ilə bağlı. Mənim üçün haqq ədalət, haqq ədalətdir. Bəlkə də indiyə qədər birinci dəfədir ki, bu kəlməni işlədirəm ki, bu mövzuda Sahil Babayev günahkar deyil. Bu mövzuda Sahil Babayevi gündəmə gətirib, digər oyuncuları yaddan çıxartmaq, o da düşünülmüş bir addımdır. Sahil Babayev sizə, yəqin ki, deyə bilmir, bəlkə də mətbuat xidməti o açıqlamasında yazmaya. Deyək ki, ay jurnalistlər, ay jurnalistlər, 38 nəfər redaktor, baş redaktor həmkarınız müraciət edib cənab prezidentə. Mən kiməm? Gedin, əgər səlahiyyətiniz varsa, o 38 nəfər baş redaktorun haqqında oliqarx həyatı keçirənlər əgər varsa, onların haqqında məlumat yayın yazın. Sahil Babayev bu işdə ümumiyyətlə əlaqəsi yox. Bunlar da Sahil Babayevi o qədər şişirdim. Sahil Babayev kimdir ki, jurnalistləri şəhid ailələri ilə üz-üzə gətirir, əziz dostlar? Sahil Babayev o güzdə deyil. Sahil Babayev əlillərlə bağlı, kadrlarla bağlı, köhnə kadrların məhv edilməsi ilə bağlı, köhnə kadrları Sahil Babayev elə məhv elədi, elə bil, SSR-i dağılıbdır, gidib sən bir avtobazıya, nə qədər avtobuz, Ural, Mural, Kamaz var, hamısını zapsas deyib, silirsən qarajdan. Elə bil ki, qaraj gözü ilə baxdı Sahil Babayev. Mən bu tənqidi deyirdim, sonra tamaşaçılar elə bilər ki, nə qədər 20 illik, 25 illik təcrübəsi olan kadrlar vardı, hamısını vurub tulladı, yerinə oliqarx uşaqlar gətdi. Bu öz yerində. Amma Sahil Babayevi Allahla demək lazımdır. Jurnalistlərin binasının, jurnalistlər üçün tikilmiş binanın, jurnalistlərdən alıb şəhid ailələrinə verməsində günahı yoxdur. Günahı gedin başqa yerdə axtarın. Ay, dırnaqış arası içində müstəqil jurnalistlər. Yenə deyirəm, mənim o, nə o jurnalistlərin evində gözüm var, indiyə qədər müraciət etməmişəm, etmərəm də. Mənim azadlığım, mən az qalım, kirayədə qalım, nə bilim, yol pulum olmasın, 50 kilometr piyada gedim, amma mən azadlığı sevirəm. Mən də belə xəstəyəm, əzizləyəcəm. Ona görə də oradan ev almaq heç kimin, yenə deyirəm, müstəqilliyinə deyil. Əslində, jurnalistlər niyə ev verilməlidir? Jurnalistlər ev ala bilmək şəraiti yaradılmalıdır. Jurnalistlər elə şərait yaradılmalıdır ki, o özü üçün ev ala bilsin. Rüşvət almadan, qanararı ilə, reklamı ilə. İndi 38 nəfər cənab prezidentə müraciət edib ki, bu binanı, jurnalistlər üçün nəzərdə tutan binanı alıb şəhid ailələrinə verək. Şəhid ailələrin artıq gələcəkdə bu problemlər olacaq. Çox ciddi problemlər olacaq demək məndən. Özünüz bilərsiniz. Əziz tamaşaçılar, dəyərli izləyicilər, kanalda olanlar fikirləriniz maraqlı və önəmlidir. Yazın, demək, mən fikirlərinizi səsləndirəcəm.